Szalom, Max. Szalom sem. Nézd ezt. Gördincs. Nézd oda. Dírem. Ahir vaxtlar evimizdə baş verənlərdən bezmişəm, sana doymuşam. Yorulmuşam. Mən də yorulmuşam, Ayaz. Hərdən başıma götürüb qaçmaq istəyirəm. Yadımda da bu evin necə gözəl vaxtları var idi. Bir-birimizə tabaq, nə bilim, samovar dediyimiz vaxtlar. Deyib güldüyümüz vaxtlar. Elə bir hamısı bir dəqiqə içində yox oldu getdi. Hamısı da atı öləndən sonra oldu. Elə bilim, bu evin bütün o xoş günləri, gözəl günləri onunla getdi. Hə. Hə, Ayaz. Atı öləndən sonra Ondan sonra bu evdə çox şey dəyişmək. Elə bilə elə, hər şey ondan getdi. Kamranım, mən inanıram ki, biz nəyisə düzəldə bilərik, nəyisə dəyişə bilərik. Yəni, uşaqlığımızın keçdiyi bu evdə, bu həyatdə, bu məhəllədə nəyisə yenə də əvvəl kimi eləyə bilərik. Necə? Necə? Biraz səbir olmaq lazımdır. Səbir qalıb Ayaz bizdə. Hı? Bu qədər axır vaxtlar başımıza iş gəlir. Hansı səbirdən danışırsan? Talih qismət də Kamran. Hərəyə bir cür yazır. Eyni məyolar. Vallahi məncə talihin, qismətin, alın yazının bura heç bir dəxil.